Ayşad və Hüseyn Esmira xanımın yayınına qoşuldu. Hüseyn Esmira xanıma dərdini danışır, canlı yayın zamanı aralarında böyük mübahisə düşdüyünü açıqlayır. Ayşad yayında "məni ac saxlayırsan" deyib və Hüseyn bu sözə bəlkə əsəbləşib dava böyüyüb. Xoşqədəm xanım onlara təzəlikcə ev vermişdi və hamı düşünürdü ki, artıq həyatları düzələcək. Amma görünür problemləri hələ də davam edir. Buyurun həmən yayını izləyək. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Heç onun elədiklərini dinləndə deyirəm ki, düzdür, istədiyimizi alıb yeyə bilmirik, amma şükür Allaha, şükür eləmək lazımdır. Ay canım gözüm, Allah Teala bugünkü gündə sənə badımcanı, biberi, pomidoru, xiyarı qismət edirsə, çörəyə qismət edirsə, sab onu eləməyə bilər. Çünki sən nankor övladsan. Biberin şeyin kilosu, lobyanın kilosu 3 manat 80 qəpik, 3 manatdır ən ucuzu. Biberin də kalorisi, ətin kalorisi eynidir. Dinlədim ki, bunu eləyə bilin, bax, düzdür. Ay həyat yoldaşım, ay Hüseyin, ay ömür günüm yolu. Düzdür, izləyicilər, eləyir. Amma ürəyimin istədiyini yox. Şükür Allaha, az qalmırıq. Amma sən qayıdıb deyəsən, yox, elə gün olub az qalmışıq. Adam necə təsir eləyər bu? Və aldıqlarım sənin gözü görsənmir. Nervlənirəm axı məndə. Niyə haqqı qoyduğuna haqq danışırsan? Ay Hüseyin, qulaq at, cəmaatın içində dedi bu sözü, yoxsa sənə kimsə gəldi? Heç cəmaatın içində, mənim başıma hava gəlmir ki, mən nə qədər qıralı söz-söhbətimiz olub. Mən efirə daşımamışam. Hələ Xoşunum xanımın verilişində bu söz-söhbət olmamışdan qabaq. Aylin var idi, TikTok-ki, Aylin var, Səbinə adında qız. O qayıtdı ki, ay demək Xoşunum xanım, bunlar bayırda qırırlar bu bir-birini. söhbəti yoxsa sən qulağından Eşitmişəm, öz-üzümə dedi. Canlı yayımda. Donur, səndə donur canım, donur səndə. Ayşad özü buradaymış ki, buradadır. Mən onu deyirəm ki, Donur, bunu deyirəm ki, deyəsən bu heç donursan. bunları eləyir. Allah kömək olsun, bunları eləyir, amma çox şey çatdıra bilmir. Mən də deyirəm, haqqını. Sən özü gözümə deyirsən ki, mənim evləndiysə, alçaldırsa, deyirsən ki, işlədiyin o işləyir ki, fəhlə işləyir, özünə çatdıra bilmir. Çünki mən fəhlə özüm üçün işləyirəm. Sizə heç nə eləmirəm. Gəldi yenə bu, doğrulardı. Hansı doğrunu deyim, ay Yaşar? Cəmaat lobiya tapıb yeyə bilmir, badımcan tapıb yeyə bilmir. Nisiyə də olsun. Bunun ayın axırda pulunu kim verəcək? Mən verəcəm də. Deyirəm, ev yox, bu nə lazımdır, maşallah həm bir də nəğdə aldıram, lazım olmayan şeyləri də mağazinin nisi götürürsünüz, 40 manat birinə borcum var, 48 manat birinə borcum var, bilirəm onu. Mənim də o maaş alan kimi göndərəcəm sənə ki, bunu elə. Eləməsəm, deyəsən, çox boyğul eləmirsən də, düzünü deyirəm də, deyirəm, haqqı edirsən, düz deyirsən. Özüm bilə, əlbət özüm bilərəm ki, özüm biləcəm bundan sonra mən. Serial zat deyil, bu mən daha efirlərə çıxan deyiləm. Gözünüzü çəkin mən efirlərdən. Mən yandım yaxılıram əzizim. Nə qədər problemlər olar qıraqlarda, nə qədər insan problemini həll eləyə qıraqda. Amma mən qıraqda elədim ki, sən də qıraqda elə də. Niyə canlılarda məni biabır edirsən? Niyə canlılarda məni alçaldırsan? Başqa heyvanı kimi yumruq başının ortasında olsun? Nə bilim, ay Hüseyin, nə bilim, ay Ayşad, ay xala qurban. Bax, evinizdə var uşaq da var. Allah O qoysa bilən deyil, İsmail xanım. Ona dəqiq. görə mən heç danışmaq istəmirəm o barədə. Hansı ağzı görsün gəlib oyundur, nə mən də kim oyun oynayacağam? TikTok mənə nə verir ki, mən oyun oynayım. Mən efirlərə də daha çıxmayacağam əzizim. Bunu qulağınıza sırxa eləyin. Mən əsəblərim, ürəyim partlayır, mən uje infarkt dərəcəsinə gəlib çıxmışam. Bu qızın bir dənə məqsədi var ki, Hüseyni qəbirə qoyum, rahatlıq tapım. Yox, elə şey Bunun fikirləşməz, məqsədi prosta odur. qısqancdır. Qısqancdır, ondandır. Doğrunu, Ayşə, doğrunu mən Nə bilim, demirəm ki, ay- mən çıxan qəbirdə İsmail xalayı doğrular səndə. Mən getdim ay canım gözüm, öpürəm səni, Allah amanda. Bayramınız mübarək olsun. Ay şey, daha Mən evlənmə, bu nə, məni bir evlənmə. Cəmaatı təqdir eləməyim. Getdi. Ayşad onu çox istəyir, həqiqi çox sevir onu. Sevmir, dəli divanədir Hüseyinlə ötürü, sevmir ay bala. Ondan da hamısı uzaqda həm də qısqanır, eləyir. Indi deyəsən Ayşad gəldi, dayan görüm, Ayşad.
qalır. Salamlar Ayxala, axşamınız xeyir, necəsiniz? Yaxşı olar. Sağlam, cəsən, ay Ayşə. Biri yanlışdır. Mən bu günləri canlıda nə demişəm? Hər bir şeyə də atvetsiyatam, yəni üstəm, cavabdehəm. Mən demişəm ki, çatdıra bilmir, fakt çatdıra bilmir. Demişəm ki, mən də kömək olum, mən də işləyim. Mən bu sözləri demişəm. Bir də ki, mən niyə kimlənsə asılacağım o? Dəqiqə başı mən Hüseynə zəng eləməliyəm ki, Hüseyn çörək al. El olur mənə minnət edirsən. Mən heç kim minnət qoya bilməz. O günləri bir dənə dəyərli izləyicimiz vardı. 50 manat sağ olsun. Mehriban xanım idi. Dəstək oldu. Dedi uşağımızın ehtiyacına. Hə, ondan 10 manat pul 10 manatlıq ət aldı. Mən dedim ki, uşaq nə vaxtı doktor da hələ demişdi ki, uşağın immuniteti düşübdü. 10 manatlıq ət aldı, başıma qaxınc elədi bu günlər. Dedi sən yemirsən də. Adicə burada qonşularımıza mənim borcum var. 80 manat birinə, 40 neçə manat da birinə. Hə, borc almışıq, eləmişik. Elə olub ki, heç nə yeməmişik. Da yəni belə hadisələr də var. Niyə doğrular demirsən ki? Dedin ki, maaş gələndə hə qonşuların pulunu verəcəm, nə bilim. İndi də mən minnət qoyursan. Mən minnət qoyan adam lazım deyil. Sən mənə demədiyin söz qalmadı, demədiyin təhqirlər qalmadı. Sən mənim valideynimə kimi demirsən, dediyin sözlər var. Hüseyn, mən bunlardan çək yeyəcəm. Sən iti qurdu da qoşdurmusan, orada məni təhqir elətdirirsən. Xahiş eləm onu qoşma, çox xahiş eləm. Mən burdayam. Məndə sübutlar da var, şahidlər də var. Sən dəqiqə başı bir desən ki, nəysə mən çıxıram. Mən də canlıda sözümü deyəcəm. Mən də hara necə lazımdır sözümü müraciətimi. Bax bir dənə sözcüyüm Ayşə, dayan ikisi də getdi ha, qulaq asın. Kim idi bu çıxardan? Çıxartmayın, xahiş edirəm. Bir qoşaq, olsa da hamı bilir də, hamıya söyləyiblər, danışıblar. Mən buradan tək tövsiyə sizədir Hüseyn, Ayşə. Xalaya baxın. Mən istəmirəm ki, sizin ailənin söhbəti ümumiyyətcə gəl bu TikTokda həll olunsun. Başa düşürsünüz? O heç efiriydi, oldu. Olmasın. Bak gözün adam necə yandırır. Yanıb yaxılıram. Mən çəkləri atacağım sənə. Ay Esmir xala. Sən Allah qurban olum sənin ayağının altında. O çəkləri sən deyərsən ki, orada Hüseyn mənə çək atdı. Buranın aynı tarixləri də yazıb var. 17-50 manat puldan 17 manat bir. Hər gündə onun 1 manat konturunda mən atıram ona. O bunu danırsa Allah bilsin, mən yanıb yaxılıram. Bu şeylərdir məni əsəbləşdir, özümdən çıxardan məni. Buran haqqı boşanacaq, and olsun Allah boşanıb rədd eləyəcəm onu. Yalandan deyir ki, 10 manat Allah yalansın səni 10 dəfə öldür. Ayşə, bax bir dəqiqə, ikiz də buradasınız, qulaq asın. Birincisi, dostlar, bunlar danışandan sonra bu hadisəni mənə gəldilər, burada dedilər, mən baxmamışam, görməmişim. Sonra Hüseyin gəldi, sonra sabah deyərlər ki, Esmirə araları qarışdırdınız, istəmirəm. Mənim tək tövsiyəm budur ki, Hüseyin, siz hələ cavan ailəsiz, gənc ailəsiz. Başa düşdün? Kişi ailəsinin yanında olsun, ailə minməz boynu kişinin. Kişi yazıq neynəsin bə? Qazanır gətir, beton da görəm, əl yanıb yaxılıram, mən. Beton da görəm, əllərim ağrıyır, bir qabar baxır, bellərim quruyub bir şey əyilib qalxmaqdan, ayaqlarım ağrıyır. Onunla belə mənə deyir ki, sen işləyib çatdıra bilmirdik bizə. İndi o pis mənada deməkdə yəqin deyib ki... Mən sabah asaq xidməti gedirəm, heç canlı yayım mən, asaq xidməti gedirəm mən, nə danışırsan? Rədd eləyirəm mən onu, rədd eləyirəm. Çıxdım mən, sağ olun. Allah, səsəxla. Yaxşı, qutar. Uy. Bu özünü öldürür, qoşuram, amma Ayşat, xahiş edirəm səndən. Bax, bir-birinizi təhqir eləməyin. Olmaz, Ayşat, bax, bir-birinizdən olmaz belə danışmaq. Xala qurban. Mən təhqir eləmirəm. Təhqirə şərait yaradan, orada kimlər olub, hamısı da hara necə lazımdır cavab verəcək. Mən nəsə olsa Hüseyn, səni öyrədən də adı da yazılıbdır. Sən də içəridə, yəni getməklə cavab verəcəksən. Sən bayaq deyirəm ki, canlıda, demək canlı açıb ağlına gələni danışır. Deyirəm ki, canlıda canlı açmısan, təhqir edirsən, həm də təhqirə şərait yaradırsan. Bu nə danışıqlar deyirsən? Ayıb deyil sənin üçün. Çətin evin olana qədər idi. Sən yat qalx səccada dua elə ki, səccada görə ev verildi. Yəni heç kimə göv vermədi. Elə neçə gündür canlı açmısan, ev mənə verildi, ev mənə verildi. O evin o da sən. Allah xeyrini versin. Görməmiş deyil. Mən şükür Allah ev də görmüşəm, pul da görmüşəm, qızıl da görmüşəm, qıta da görmüşəm, ana da görmüşəm, sevgi qayğı da görmüşəm. Amma səndən sevgi qayğı diqqət istədim. Onu da mən çox gördüm.
Amma belə eləmək lazım deyil. Bütün kirayələri mən aşağı ödəmişəm. Hər şeyin xərci də var, sübutu da var. Sən nə də mən son zamanlar səni göndərirdim. Əlimə pul düşən kimi bəli, bu rayondan göndərmişəm. Dəyərli bacılarımla ana, dəyərli bacılarım, sübut da var, şahid də var. Dəyərli bacılarımdan borc almışam, mən sənə göndərmişəm. Sübutu da var, şahidləri var, çekləri də var. İstəsən göndərərəm. Mənə nə burada biabr eləmək üçün istəyirsən. Mən çox şey istəyirəm. Buradan çıxartmaq istəmirəm. Abacı bir dayan bir. Xala qurban hörmətsiz eləmək. Ay xala, bilirsiniz necədir? Mən hörmətsiz eləmirəm. Bu həyatda hər şey qarşılıqlıdır. Onu öyrədən də cavab verəcək. Mənə bu gün nəsə olsa o da cavab verəcək, onu öyrədən də. Nəysə mən getdim. Mənə heç görgəmə hansı pul vermisən, hansı kirayə ödəmisən? Ya çıxıb deyib qaçma. Ay Esra xala. Bu söhbətlər özü bundan araba da olmaz. Bu bizim nədir? Bu belə, bu ancaq mən telefonum səndə var, Ayşədə var. Adam ki, öz doğma qardaşını məhkəmələrə versin ha. Bundan nə düşün çıxar? Bu kriz adam var ha. Bunun nə düşün çıxar? Bu məni infakt edib. Allah onun bəlasını versin. Verəcək də. Sən nə kirayə vermirsən ha? Harda pul qazanmısan, kirayə vermirsən. Necə yandırıb yaxılırsan? Yalanlar Zaurun verilişini qayıtdım dedim ki, 13.000 bankda pulum var. Mən də qayıtdım dedim 13.000 nə puldur ki? Getdin bankda pul götürdün, 50 sallana 3.000 nə qədər pul verdilər məhkəmədən. Dedim Ayşə, sənin qalan 13.000 demirdin pulun var. Hanı qalan o pulun bəs? De onun qəsənlik deyil, ona qarışma. Dedim okey. Hansı pulla? Hansı pulla bala? Hansı pulla? Hansı pulla da? Nə pul mu? Yalandan nə danışırsan ki, kirayələri mən vermişəm? Allahsız olma, bu qədər Allahsız olma. Bu qədər Allahsız olma. Mən də oy yandım, yaxıldım. Mən nə pox dedim ha. Mən evlənməmişəm. Mən özümü poxa salmışam. Poxa. Yaxşı Amma məni öldürməyəcək. Buna mən asan xidmətə getməsə bu mümkün deyil. Bu məni infakt elədi. İnfakt. Bu elə gic adam. Elə bunda xasiyyəti var ki bunun. Bir ev verilib evə görə ya. O elə hərrəni sən qulağımın dibini görərsən və sən özün məni qulu elə. Mən özü qulu eləməksə eləyə bilməyəcəksən sən bunu. Sən bunu görməyəcəksən Ayşə. Sən məni çərrətdin, xəstə elədin. Allah səni xəstə eləsin. Allah ağlını alıb sənin əlindən. Sənin dilvalar əlindən. Sən çox dilin acı, zəhər kimi, zəhrimar dilin var. Zəhləm gedir günü-gündən səndən. Biabırçı. Gör bu həddə çoxdur deməni. Sən canlı yayınlarda ağzı gələnlərdən danışsan, yalan sən Allah bəlalı versin ha. Sənin anovun işıq pulunu mən ödəmişəm indiyə qədər. Mənim niyə danışdırırsan bala? Anovun işıq pulunu mən ödəmişəm indiyə qədər. Niyə Allahsız danışırsan sən? Nə pulla verimsən? Hansı kirayəni ödəmişsən? Yox, Esra xanım, mən yanıb yaxlıram. Bir dəfə hələ evlənməmişdik. Deyirləri, niyə görə mənə balama pic bala deməlilər ki? Deyirləri, Hüseyin 6 ayda evlənmiş, Hüseyin 6 aylı uşaq olur, 5 aylı uşaq olur. Qaçdı noyabrda gəldi yanıma. Noyabrda gəldi ki, kirayə tutub ev qalaq. Mən gəlirəm yanıma, xəstələnmirsən. Gəldi yanıma dekabr ayından. Noyabr ayında gəldi yanıma qaldı. Günü də bir yerdə elədik. Noyabrın 14 adı günü idi. Onu da bir yerdə elədik. Noyabr, dekabr, yanvar, fevral. 4 aydan sonra bizim toyumuz oldu. 4 ay toydan qabaq gəlmişdi mən yanıma. Yalandan nə deyirsə özün demədin ki, yanını yaxılamaya bax, mən xəstə elib bu adam. Xəstə elib məni, xəstə. Allah onu xəstə eləsin. Hər yerdə məni biabır elədi. Siz arvadsınız, sizin olmaz belə can. Mən bilirəm, sən başa düşürəm, amma gəl gedək telefonda danışaq. Bu canlı yayında gör nə qədər adam var, lazım deyil evin sözünü danışmaq. Bu yayın canlı yayında danışıraq, məni evləndirib. Bu telefonu da başa düşürəm axı. Eşidirsən məni? Sən mənə dedin mənim Ayşə adlı arvadım yoxdur bala. Mən ayrılıram. Mən düz desəm, bu gün başıma vurursan. Sonra da dedi gedək zaxta cürə, nə bilim nə, ailə quraq, kimi sözdə. Bəs de, nağıl danışma burada. Allahın olsun. Xeyr, o məni öldürüb. Yanımıza gəlib, verilişdə getdi, Trump ham dedi, hamıya, anama dedi, mənə dedi, canlı açıb 10 mindən artıq adamı da yığıb ora başını, Trump ham, damarlarım belə olub, nə bilim nə, mən də qorxdum, elədim, bizi ağlatdı, qonşu belə həmin mövzuya aiddir, mən orada qalanda, uşağım nə qədər stres, həyəcan keçirdi həmin günü, mən nə qədər ağladım, dedim, yalan olsun, sonra Xoşqələm Xəmcədən xahiş elədim, Allah canlarına sağ versin, dedi, Trump zat yoxdur, şükür Allaha, nə, ürəyinə kimi yoxladılar, heç bir problemi yoxdur, yəni ki, niyə
niyə doğrular danışmırsan ki? Niyə belə danışırsan ki? Mən niyə səs çıxarmağa, məni niyə söylürsən? Niyə təhqir elətdirirsən? Ayşat, Doğruları danışmaq Ayşat lazımdır. Bak burada ne kadar adam var? 2000 adam var. Bunların yanında bu sözleri lazımdır. Gel çıxaq gedək ki, Valla mən bağlayın canını. demirəm, o da məni təhqir eləyir. Mən deyirəm ki, məsələ budur. Sənə bu vəziyyət olmaz. Demək öyrədir, sırası zəng eləyir, deyir ki, belədir. Orada iş görürdü. Zəngi qaça-qaça gəldi. Mən də deyirəm ki, belədir, vəziyyətimiz budur. Uşağın çətinliyi var. Bu kimi sözlər mən də işləmək istəyirəm. Mən də yəni işə çıxmaq istəyirəm. Çatdırmaq olmur. Deyirsən mən nə istədirsən, sən mənim biabırsan. Orada biabırçılıq işinə yoxdur. Mən deyirəm ki, mənim də öz kartımda olsun ki, mən dəqiqə başı sənə niyə zəng elib deməliyəm ki? Xeyr, mənim özüm də ödəmişəm, eləmişəm. Niyə doğrular danışmırsan ki? Deyirsən ki, sənin ananın işığını eləmişəm, nə bilim nə. Bəs qızılları qoyub lambarda pul götürəndə onları harda biz elədiklərimiz Adyası da eləyib ki, mən heç onu görməmişəm. Heç mən kürəkənin bir dənə maskasını görməmişəm. Bir dənə divara mıxdırırdı, onda pul Allah verirdi. olsun var. Bilirsiniz necədir? Qızıllar lambarda qoydum, kirayələri ödədim. Sonra dəyərli izləyicimiz var. Ondan borc aldıq. Heç olmaz, həyat müştərəkdir. Hər arvada kömək eləyər. Xalaya bax bir dəqiqə. Hər arvad ərə kömək eləyər. Həyat müştərəkdir. İkisi də gedərlər, işləyərlər. Ər də, arvad da. İkiniz də işləsəz, uşağa da mama baxsa, bax belə problemlər əmələ gəlməz. Evinizdə var. Əl-ələ verəsiniz, işləyəsiniz. Sən də, o da. Eşitmirəm. Yəni təkbirdə elətdirdi. Can Deyirəm, gəlin Hüseyin, sən də, Ayşat da gedək. Burada izləyicilər də qoşdurub təkbirləri edəcək. Nə bilim, valla, indiki cavanlar. Ay Ayşat. Yox, söhbət. Xalaya bax, bir dəqiqə dayan, sakit dur, sakit ol, gör mən nə deyirəm. Allah Mən deyirəm ki, mən mama uşağa baxsa, sən də işləsən, Hüseyin də işləsə, maddi problemləriniz olmayacaq da. Eviniz var, şükür Allaha var. Allah canı kim veribsə, Allah onun canını sağ eləsin. Başa ki, o məsələdə nədən yoldan işləyərsən, orada işləyərsən. Sən yoldan çıxardan var. Mənə nəsə olsun, tam edib satıbdır. Ki, mənə nəsə olsun, həmin o öyrədə də cavab verəcək. Öyrəsə yaxşı bilir ki, kimdir. Yalandan adımı qoyub hegemon. Mən hegemonluq eləmişəm, həmişə sizin keçisi. Bəhmək lazım deyil. Çətini evin olana qədər idi. Olsun. Ged o evin, o da sən. Can sağlığından yaşa. Amma heç haqqımı halal eləmirəm. Bizim elədiklərimiz gözə görünmür. Bizim elədiklərimiz gözə görünmür. Ay qızım, heç nə olmaz. Lap mama işıq pulunu keçirib, Kürəkəndi də keçirəcək. Gör o keçirib elə, mənimki keçirməyib elə. Bir dəfə bir dənə naskısını 12 ildə görməmişəm, corabına. Buyur. Kürəkəndi də kömək edib, heç nə olmaz. Ay dostlar, uşaqdır, cavandılar, siz bunlara şeyləməyin, biraz da qızışdırmayın, gəlib xəbərlər aparmayın, gətirməyin onlara. Cavan uşaqlardılar, evləri də var, şeyləyək, məsləhət eləyin, məsələn, geçsinlər, barışsınlar, otursunlar, ikisi də işləsin. Uşağa da anası, qızı varsın, ikisi də işləyər, gül geçinib gedərlər. O uşaq bir sözü var, deyir ki, o mənə dedi ki, Esi xanım, Nigara neçə dəfə üzülür, Nigarın da yanında deyir ki, mən neyim, mən də qoyum sən, ay Hüseyin, Nigarın əri kimi olasan, bax, Allah haqqı belə də deyib, mən sənə nəzarət elə, mən səni qorumayım, bəs zibildən, sözündə həqiqət də var, ha, onun. Allah haqqı. Amma Hüseyin də elə oğlan deyil, hər yuqqaya baxan oğlan deyil, məsəl üçün. Nə bilim, valla, Allah kömək olsun. Mən istəyirəm, ikisi də barışsınlar, təzə evlərinə bir yerdə geçsinlər, uşaq da var. Yenə də söyləyirəm, o evdə inşallah bir yox, bir neçə uşaq böyüsün, yeni evdir, bu saat onların sevinən, atlanıb düşən vaxtıdır. Valla sevinib, atlanıb düşən vaxtıdır bu saat onların. Yazılar uçub gedir, heç nə də oxuya bilmirəm valla.
Yazılar uçub gedir ay dostlar. Heç nə oxuya bilmirəm. İnşallah yaxşı olar. Səni toya qoymayan. Şey o bir iş idi o. Siz yani Xatun xanımı boş verin elə şeyləri. Axşamınız xeyir, Qadir bəy, axşamınız xeyir vallah. Bu yazılar uçur vallah, heç nə şey eləyə bilmirəm vallah. Nə qədər qoşulmaq istəyənlər var bura. Qoşulmaq istəyənlər var bura, bilmirəm. Şimdi deyir qoymayan, o günə baxmayın, bu günə baxın. Hansı günə? Deyir toya qoymayan, mən də deyirəm. Sən də o bir iş idi, o bir. Bu günə baxın onda. O bir iş idi. Nə bilim ay dostlar. Nərgisə, kim qoşulmaq istəyir? Burada çoxdur qoşulmaq istəyəni. Mən bilmirəm, moderatorlar baxın da. Ay modlar buradasınız da, baxın görün kim, baxın seçin ha o qoşulmaq istəyənlər özdə. Hüseynə yazığınız gəlsin. Valla mən hər ikisinə yazığım gəlir, hər ikisinə. Hüseynə də, ona da yazığım, qıza da niyə yazığım gəlməsin, ikisinə də yazığım gəlir. Hüseynə də, hələ o uşağa çox yazığım gəlir. Səccada çox yazığım gəlir. Çünki ana bir tərəfdən anadan kəsik olar, atadan kəsik olar, olmasın. Yəni Hüseyn. Ay Musik. Ay musik. Bunu. Lənət şeytana, yaxşı. Mən bilirəm, bax canım, mən heç vaxt qırğı mərk eləmirəm. Mən problemləri evdə həll etməyə çalışıram. Amma bir qadın olaraq sən məni çıxıb cəmaatın içində yanlış yerə aşağılayırsansa, təhqir edirsənsə, mən nəfəs ala bilmirəm, əsəbimdən. Mən əziz çəkib işləyirəm, sən mənə hər söz deyirsən, deyirəm, eybi yox. Mən ürəyim deyirəm, buna biz əhrimar deyim mənə. Mən bayağı eşidirəm. Mən deyirəm, ayrı, sadəcə nətər? Bu olmaz, belə mən can deyəndə, zəhrimar deyəndə mən nə eləməliyəm ona? Bir pisişim yox, şükür Allaha, əxlaqsızlığım yox, banditliyim yox, oğurluğum yox, quldurluğum yox, pis vərdişliyim yox, şükür. Məndən nə istəyirsən sən? Nə istəyirsən? Ac qoyuram, susuz qoyuram, qayıdıb bir dənə bunu aldı, onu. Ayıbdır ya valla, ayıbdır. Cəmaatın arvadı bir dənə çörək alıb əli gətirəndə deyir ki, mən üçün hər ət aldı, çörək aldı, kartof aldı, soğan aldı, yemiş aldı, qarpız aldı, sok aldı. Yalandan ha. Mən elə, bayaq cəmaat adam yazır ki burada, hələ mən lobya, badamcan yeməmişəm də, sağ ol ki, sən arvadla badamcan lobya al göndərsən. Və orada aldırırsan onlara. Niyə mən haqqıma girirsən? Niyə mənə əsəb verirsən? Niyə məni aşağılayırsan? Mən də yazığım axı, mən də istirahət eləmək istəyirəm. Mən də ailə görməmişəm. İstəyirəm ailəm olsun, uşağım mehriban olsun, xoşbəxt olsun. Bu uşağın günahı nədir? Gündə adamı neçə min dəfə insana zəng vurarlar, ay Allah. Deyirəm, ay sözü deyirəm. Yox, görüntünü açır, ağzına gələni danışır orada. Deyirəm, mən eşidirlər, valideyn var, gözləmə zalı var. Burada mən gözləm koridorda oturam, gəliş-gediş var, mən istiqamətləndirirəm burada. Sənin ağzı, oy, olmur, belə olmur, valla belə olmur, əzizim, belə olmur. Mənim ürəyim yumuşaqdır, mən balıq böləcəm, tez istənilən tez soyuram. O demək deyil ki, yox sən ağzı gələn deməlisən, məndən cəmaat deməli ki, bunlar oyun oynayırlar, bütün dalaşırlar, bugün barışırlar. Yox, mən də uşağıma görə süsüramsa, daha da susa bilmirəm. Gözü bilmir. Hüseyin də qudurmuyub. Əgər Hüseyinlər, Esmer xala, heç kim bilməsə də, siz bunu bilirsiniz ki, mən evi alan gündən demişəm ki, canım gözüm, sənə bir şart xəbər verim, mən evimi almışam. Mən evi dünən almışam, sana yönəm. Polis oxuşudan xanım gözlürdüm ki, təqdim eləsinlər. Təqdim eləsinlər. Mən əgər qudurmuş olsam, mən evi dünya malına görə qudurmuş adam deyiləm. Bəli, Hüseyin zəng elədi. Evə görə mən çoxdan almışam bu evi, Allah can sağlığı xoşuram xanım. Yenə polis təqdimat bu dünə qismətliymiş, dünənə qismətliymiş. Mən evi görə eləmirəm. Mən Şeyin birinci mənə zəng elədi dostlar. Dedi, Eşxala, bəs ev veriblər bizə. Mən də dedim, xeyirli olsun, ay bala, odur budur. Amma Ayşat dandı. Dedi, yox, verməyiblər. Mən də qayıtdım, dedim ki, burada nə qədər adam dedi, Hüseyinə ev veriblər. Mən də dedim ki, mən özü desin də, yəni istədim ki, özləri açıqlama versinlər. Dünən də açıqlama oldu. Allah ev verənlərin canını da sağ eləsin.
sağ salamat o evdə mehribançılıqla yaşasınlar. Yenə də deyirəm, bir yox, bir neçə evlad dünyaya gətirsinlər. Xoşbəxt olsunlar. Evladları ana, ata yanında böyüsün. Mən burada Hüseyin burada yox idi, onu da orada söyləmişəm, yəni ki. İnşallah. Mən də başa düşəndə mən bu sənə hər şey sən məni təhqir eləyəndə o tənqid mən özümü təhqir hesab edirəm onu ki bir qadın çıxsın orada çünki neyini bir dənə biz bunu eləmişik. Hardan eləmisən, necə eləmisən, kimə eləyib bunları? Deyirsən qızılı lambarda qoymuşam. Qızılı lambarda qoymuşam, pul götürmüşəm, evin kirayəsini vermişik. Düz deyirsən. Bunun pulunu kim ödəyir bəs? Bir dəfə iş olmayanda sənin bacın ödəyib, bacılığın ödəyib. Allah kömək olsun. Nə qədər neçə ay, 2 ilə yaxın biz 800 manat pul götürmüşük. Biz 2 il ora 58 manatdan pul ödəyirik. 7-8 aydır ki biz 58 manatdan ora pul ödəyirik. 800 manatın qarşılığında. Bunu kim ödəyir? Mən ödəyirəm də sən ödəmirsən ki. Bir dəfə sən ödəmirsən, 7 dəfə mən ödəmişəm. Özüm hər şeyimizi açıb dökəcəm burada. Sonra ki siz söhbət qalmayıb. Niyə deyirsən? Sözüm var, mənə şikayətim var. Nə qədər isə var. Qoşulursan danışırsan mənim telefonda deyəndə eybi yox, canın sağ ol, Ayşə, sən deyəndi. Axır bu qədər, sən canlılarda niyə danışırsan ailə söhbətini, belə ailə olmur. Olmaz, canlıda ailə söhbətini gedərsən, mən pis adamam, mən nanköram, mən qədir bilməzəm, mən adrə qədirim. Gedərsən, inşallah, məndən də yaxşısın, əgər qismət olsa taparsan, Allah qoysa. Mən pis adamam da, mən... Nə bilim baba, Allah kömək olsun. Allah şeytana ləhnət deyir, şeytana. Şeytana ləhnət. Suzat işdə orada. Yox, mən çox da eləmişəm şeytana ləhnət. Yox, şeytana ləhnət elədicək. Bu yenə də həmən şeydir. Yox, bu belə olmaz. Bu belə olmaz, yox. Neysə, mən o söhbəti bağlamaq istəyirəm. Mən öz həyatımı yaşayacağam, öz həyatımı yaşamaq istəyirəm. Vəssalam, mən qoca kişi oxşayıram. Əsəb məni yiyib. Mənə bir gün görmədim, ailə görmədim. Deyim, ailə eləyərəm, xoşbəxt eləyərəm. Problem, xoşbəxtlik, necə xoşbəxtlik eləyirsən səni? Papaldan alıram, 2 gün yenirsən, papayı paylayırsan başqalarına. Ne edirəm, paylayırsan başqalarına. Sonra neyim, heç kim yoxdur mən. Heç olmayacaq da, mən göydən çökürüm. Bu, almıram, nə özümü alıram, nə səni alıram. Yoxun da pulum. Mən alacağım, yükümüzü giyinib şeylənəcək. Ailə eləməsin. Sən canlı yayımda açırsan, mən yanıb yaxdıram, amma elədiləmi qoyursan bir qırağa. Eləmədiləmi danışırsan. Kimin canlısında danışıb? Olmaz. Kimin canlısında danışıb ki? Özü canlı açıb. Özü açıb danışıb elə. Sən qulağınla işitdin, qulağınla. Yoxsa kimsə gəldi sənə dedi. Yox, o sözləri mənim canlımda. Mən iş görürdüm. Deyim, Ayreyim, sən danış. Misafirə qoşulmuşdu məndə. Məndən sonra da çıxıb gelib öz canlı açıb. Mən də nervləndim. Deyim, Ayşə, sən niyə belə sözdən danışırsan ki? Ne deyirsən ki, belədir. Pis baxıram sənə, acından da ölmüşük də biz. Adam var, bir quru çörəyə möhtac deyir. Mən özüm neçə gündür xiyar pomidor çörək yiyirəm. Quran and olsun. Xiyar pomidor çörək. Pendiyə xiyar pomidor. Beton tökən adam pendiyə xiyar çörək necə ha? Bayram günü Ayşin. Bayram günü. Bu bilmir. Bayram nədir, bu nədir? Özü bilər. Все. Ben o söhbəti bağlayıram. Heç danışmaq istəmirəm. Həyatımı yaşamaq istəyirəm bundan sonra. Həyatımı yaşamaq istəyirəm. Qoy hamıdır görməyi yaxşıdır ki, sabahsı günü deməsinlər ki, Hüseyin öz yaşatdığını balasına yaşatdı. Heç kim bu zülmə dözməz. Əzizim, mənəm dözən. Heç kim dözməz, bir ayda dözməz. Vallahi, mənəm dözən. Elə bu canlılarda olmağı bu söhbətin yaxşıdır ki, sabahsı günü məni qınamasınlar. Bugünkü gündə, Ayşə də yaxşıdır, mən pis adamamdır, mən pisəm. Ayşə də yaxşıdır, süper, mən pis adamam. Valla, mən pis adamam. Qiymətli versinlər, Allahlarını bilsinlər, əllərini, vicdanlarını qoysunlar, qiymətlərini versinlər.
Baya xoşlayıram xanım canlıda görün məni, yığıb ki, ay Hüseyin, yaz mən görüm nə olur, bala, niyə mehriban olursunuz, dalaşma o qızla, mehriban olun, Quran haqqı nə qədər sözlər deyib mənə, xoş. Bayram gündür, mən xoşbəxt olmayayım. Mən addım atıram, mən bir addım atıram, bu 5 addım atır, amma belə minnətdir. Olmaz, həqiqi olmaz. Lap evdə dalaşsa, telefonda dalaşsa da bunu gətirib canlı yayına sürükləmək buralara ayıbdır, olmaz. Ay sağ ol. Olmaz. Tez biz telefonda danışırıq, mən deyirəm, ay ürəyim, ay canım, ay gözüm. Nə var? Nə var? Eşidirəm. Adam pis təsir elə. Mən sənin uşağın deyiləm. Mən sənin nökərin deyiləm, qulluğun deyiləm. Bu nə danışıqdır sən mənlə danışırsan? Bu nə hörmət sən mənə eləyirsən? Sən mənə bu hörməti eləyəndən sonra qıraqdan mən nə hörmət özlüyüm özümə? Evimin için mənə hörmət qoymursan, mən saymırsa, mən niyə bunu güzəşt eləməliyəm, döpqə eləməliyəm, keçməliyəm, nə qədər keçməliyəm? Mən də insanam da, mənə də dana doğmayıb ki, ana doğub da. Mən də yazığım, mən də xoşbəxt olmaq istəyirəm, ailəmi xoşbəxt eləmək istəyirəm. Mən ailəm üçün çalışıram ki, ailəmi necə eləyim, necə eləyim, Quran haqqı, and olsun Allaha. Keçən dəfə Ramal mənim 250 manat, mənim müdürüm mənə dəstək olub ki, Hüseyin, gel belə filan şeyləri al, hələlik yaşamağın üçün yön olsun. Gelmişim, ləyən almışam, vanna almışam, vedrə almışam, quluşqa almışam, şılanq almışam, krant almışam, üzərində heç o kiptinik almışam, odur, budur, almışam xırda elimdə. O işdən çıxmazam. Mən o işdən çıxsam, mənə deməli, buna nankör adamdır. Mən bunun maaşına əlavə buna kömək edirəm, buna iş düzəltmişik. İşçi yoxdur bəyəm, işdən çox işçi var. Mən gəlib orada nə iş tapacam ki? Çatımı dolana bilməyib çıx. Elə bir 1000 manat, 1000-2000 manat, 1000-2000 kim verir pulu? Heç kim. Allah bərəkət versin, qalxacaqdır. Amma mən dediyim ki, qalxacaq Hüseyin. Allah kömək olsun, Allah canınıza qarəsin. Demir burada otur, burada. Heç bir yük qaldırmıram, ağır iş görmürəm. Burası bir çətinlik olduğu üçün işimdən biraz avans götürmüşəm. Pula ehtiyacım var deyənə, yol pulum olub qalmır deyənə, dərman istifadə edirəm deyənə. Çatdıra bilməm, gedib fəhlə işləyirəm. Həm sizə dolandıram, həm özünü dolandıram. Şükür Allaha, min şükür. Bunu şükür eləmək lazımdır. Bir dənə üçün, Quran haqqı mən bu günləri sizinlə danışan, dünən yoxsura gün aldığım çörəyi mən yiyib, abedmə eləmişim dünən yoxsura gün çörəyilə. Nə olacaq ki? Mənim zəhrim düşməyəcək ki, min şükür. Bunu tapıram ki mən. Ölkələr var ki, acından ölür, çörək tapmır yeməyə. Uşaqlar milçək basıb yiyir onları. Aclıqdan, susuzluqdan ölür, qırılıb gedirlər. Biz şükür Allah dolanırıq da, min şükür eləmək lazımdır buna. Bu çörəyi, bir dənə çörək tapıb yeyirsənsə, min şükür elə buna, min şükür elə buna. Allah Teala görər ki, naşükürlü edirsən, Allah bunu da alar əlindən. Bunun qədrini bilmək lazımdır. Yox, bu dolana bilmirik. Mən hər dəfə ətin kilosu 17-18 manatdır. Mən necə hər gün sənə əti dizdirim? Ulan 1000 manat al. Hər gün 17 manat ətə verəndə 510 manat pul eləyir. Bunu mən necə edeyim ki? Gücüm zatandan ayda hərdən biri alıram. Deyirəm, maaş alanda pul göndərəcəm. Ət də alıb yiyərsin. Keçən dəfə bir nəfərə göndərdi. Bir dənə 10 manatlıq ət aldı da mənim üçün. Niyə demirsən malaq olsun? Mən dediyimlərimi deməyə xoşlamıram. Ayıbdır bir şeydir. Bunu mənim eləməliyəm. Bu mənim boynumun borcudur. Ailəm üçün bunu eləməliyəm. Amma sən onu danışanda, mən də nervlənirəm. Sən bu söhbətləri niyə canlı deyirsən? Niyə canlı deyirsən? Eləmə də bu söhbət. Canlıda bu söhbəti aç qaldım, tox qaldım olan şey deyil valla. Olmaz da, daha nə oldu, keçdi getdi də, düzdür. Bunu eləməsin də, olmaz da bunu. Oturun telefonda, telefon var. Nə qədər istəyirsiniz, dalaşın bir-birinizlə, gedin bir-birinizi vurun, nə bilim, məsəl üçün evdə bir otaqda. Düzdür, evimizin içində. Niyə bizim evimizin qıraları? Gör, burada istəyənlər bizi, hamısı bizim çox istəyənlərdir. Valla, 5'i can deyirsə, onun biri səni istəyir, 4'ü səni vurmağı zərbə axtarır, yer axtarır. Eləmə də bunu. Mən də əsəbləşirəm, götürə bilmirəm, susa bilmirəm, haqsızlıqdır axı. Mənə kimsə olmur. Mən demişəm, mən artıq verilişlərə də çıxansız deyiləm, verilişlərə də gedəsiz deyiləm. Artıq mənim üçün verilişlərin qapağı, mən bağladım verilişləri. Mənə veriliş daha lazımdır. Allaha min şükür olsun. Allah can sağlığı versin, xoş edən xanıma. Bu işdə əli olan hər bir kəs Allah kömək olsun.
Balaların xeyrinə olsun. Ay, sağ Mən ol, evimə ay, almışam. sağ ol. Min şükür olsun. Min şükür, min şükür, min şükür. Allah razı olsun hər kəsdən. Amin. Mən daha efirə gedəsi fikrim yoxdur. Nə efirdən mənə çağırış da yoxdur. Hələ efirlər olacaq, olmayacaq. Bu sual altındadır. Bu söhbətlər lazım. Yalanın burada yalana kimsə haqqına girmir. Babal yumuyor. Bu bayramdır. Əziz gündür. Mən artıq bezdim. Mən də insanam. Mən də insan rahat yaşamaq istəyirəm. Əsəbimdən mənim üz güzgülərim dəyişilib. Mən saçımı daraya bilmirəm. Nervlənirəm, çox əsəb keçirdirəm. Başa düşün məni də. Mən də insanam. Hər şey dözmək olur. Bu qədər də yox. Kim istəyir ki, ayıbdır. Bu ayıb olan şeyi nə olduğunu bilmir. Kimə xoşdur ki, otursun TikTokda ailə müzakirəsini TikTokda eləsin. Kimdir bu özünü tanıyan, tanımayan, evinə hörmət eləyən, eləməyən, evində heç rozetkasının yerini bilməyən, anasına hörmət eləməyən, bacısına hörmət eləməyən, gəlib giz-giz nəyə yazmalı? Qadın əsərlərini pozmalıdır ki. Mənə xoş deyil bu şeylər. Nə bilim, ay Hüseyin, yerdə deyirəm, barışın, da yəni mamasına demirsən, məsələn, Ayşadın maması nə deyir bu işlərə? Yazı nə desin evdə? Yəni bir ailə başçısı kimi, məsələn, müdaxilə eləyirmi sizin aranıza, yəni girirmi, ya... Yo. Söz deyirmi? Ayşə İsmailova, yalan danışma, yalan, Allah səni yalan zəbəlalı versin. Hər də tüllüyə kimi, bax səni mən öz evimdə blok atmasam, məndən axırıncı adam yoxdur. Sən çox mındar qızsan, bizim canımıza gəlirsən, yaxşı yazdım, yaltaq küpə girən qarı. Burada gəlmişsin, xoş gələn başlayır senaridir. Senariyə Allah bəlasını versin. Allah heç evinə salamat gedib çıxmaz, əgər burada senari varsa. Ayıb deyə. Dayan görüm, bir dəqiqə Hüseyin, dayan. Tüləyə kimi oturmuşsan acı burada. İt kızı kimi it. İzləyicini özünü pis aparan qız deyil, o nə olubdu ki? Bambalı kızı bambalı. 3 manatlıq. Nə deyil? Yaxşı bu, yaxşı Hüseyin. Olmadı ki Hüseyin. Hüseyin biraz hissidir, əsəbidir, Ayşe qızım, əsəbidir, ona görə elə şey deyil, vallahi. O yalandan mütütülə eləyir yaxı bu qancı. Mənim canlıma gəlib ki, başqa cür danışır, burada gəlib başqa cür danışır. İt oğlun qızı it. Yaxşı da Hüseyin, Hüseyin. Olmadı ki Hüseyin. Bu dəliyə dönüb, bu əsəbindən ölür bir dəqiqə. Fikir şeyləmir də. Bir də deyirəm, ay bizimkilər. Sizə nə gəlib? Ay sus, sənə nə gəlib, ay bala? Bu. Kənardan gələnləri dinləm, özümüzünkilər. Yaxşı, ay sus, sakit. Hüseyin. Yo, bizə məni zəhləm gedir, elə şeylər. Əgər məndən zəhlən gedirsə, dinə zəhlən gedir. 200'lü sifətli, min sifətli eləmək lazım deyil. Mənim canımda başqa cür olsun, burada başqa cür olursan. Fikir vermir. Ayıbdır axı, özünə hörmət elə də. O pis adam deyil, yaxşı, ləhnət sənə şeytan oldu. Hüseyin. Halaya bax, olmaz, elə olmaz. Oldu canım mənim, oldu. Sən pis atıysan, sən əsəbisən. O oğlan dəliyə dönüb, ona görə belə danışır, Aysu. Yoxsa o elə danışmaz səndən. Ona görə elə danışır. Səndəki şeyləmə də, Aysu. Buyur. Sizə də açıqlayıram. Lənət şeytana. Ay Hüseyin, daha nə deyim, ay xala qurban, ancaq sizin yolunuz. Oldu canım, oldu, mən çıxdım. Öpürəm özü yaxşı, vallahi hamımız 15'dədir. Qulağı, daha səsinizi eşitməyib Allah. Daha bu canlılarda lazım deyil dalaşmaq eləmək. Oldu mu? Yaxşı mı? Oldu canım, oldu. Lazım deyil daha bu haray həşirdə salmaq olmaz, vallahi olmaz. Olmaz xalaya bax. Səbirli ol biraz, gedin dil tapın, evdə almışsınız ay bala. Bu saat sən də Ayşadda sevincəkdən atlanıb düşməniz lazımdır sizin. O qədər sevinməlisiniz ki siz. Ayşad niyə ki, evimiz var da bizim, başa düşdük. Olmaz belə. Oldu canım, İnşallah gezən xeyri qalsın, özünə yaxşı. Hamısı ayrılıqdandır, oradadır, sən buradasan. Xeyrə qarşı, sən də bax özü ələ al. Özü ələ al. Öptüm, özü yaxşı, hələlik. Dil ötmür, bu canlılarda oldu problemi telefonda həll edin, evdə.
Oldu mu? Düzdür, düzdür. Değil. Değil. Oldu canım, oldu. Allah amandı. Öpürəm səni. Bayramınız mübarək olsun. Get. Üzülü çay. Mən çox Sağ ol, get. vallahi əsəbləşirəm belə şeylər görəndə mən nervlənirəm. Mən burada əsəb çəkirəm. Qayıdır mənim əsəblərimi senari deyəndə adam necə pis olar ki? Sən mən sən klonam, kuklayam, nəyəm ki mən? Mən burada əsəb çəkirəm. Sən mənə qayıdıb deyirsən ki, Hüseyn burada senari yazır. Adam dəli olar axı. Haqsızlıq edir. Haqsızlıq haqqıma girir. Haram xoşun olsun haqqım. Özünüzə yaxşı baxın. Allah amanı. Sağ olun. Yaxşı, yaxşı, yaxşı. Heç yəni istəmərəm belə şeylər, yəni ki bu canlıya da daşıyıb belə şeyləsinlər, amma Allah köməkləri olsun. Allah yaxşı eləsin. Ondan sonra barışsınlar, valla evdir də. Keçsinlər, yeni evdir. Şad, xürrəm yaşasınlar valla. Salam ay dostlar, salam. İnşallah yaxşı olar. İnşallah yaxşı olar ay dostlar. Ad xanım buradasınız. Günay xanım yoxdur. Günay xanım işi var. Şeyini veriblər, bəli veriblər. Pis oldum, həqiqətən pis oldum. Bilirsiniz, insan gücü nəyə çatırsa, məsələn, əlində nə qədər pul varsa, onu əgər evinə, ailəsinə xərcləyirsə, məsələn, bu günlərim pomidor, badımcan, lobya, məsələn, belə şeylər, lap heç olmasa bir təknəsində bir çörəyi varsa, yazıq işlədiyinin müqabilində, yəni maaşının müqabilində nəyi gətirirsə evə şükür edib oturmaq lazımdır dostlar. Ya gərək deyəsən ki, onu gətir, bunu gətir. Axırda o balıqçı və balıq nağılını bilirsiniz də. Bu nağılı gedir dəryadan balıq tutur, dənizdən gəlir, arvadı çıxır, taxta deyir ki, indi də mən istəyirəm ki, qızıl balıq mənim vəzirim olsun. O da gəlir, onu deyəndə qızıl balıq quyruğunu bulayır, bir də dənizə gedir, kişi qayıdır, baba gəlir, evinə görür ki, köhnə təknə ilə qalıb yoldaşı, balıqçı və balıq nağılı. Ona dönməsin, yəni ki, insan əlində olan qeyd edirəm, bir gözəl varlığın qiymətini yalnız onu itirdikdən sonra bilir, başa düşür. Bu əvvəldən də belə olub, yenə də belədir, bu təcrübələrdir. Əlində olan insan evladı, əlində olan ən gözəl varlığın qiymətini ancaq onu itirdikdən sonra bilir dostlar. Elə olsun ki, Ayşat da Hüseyni itirdikdən sonra onun qədrini bilməsin. Yəni, mən istəyərəm, Ayşat məni buradan eşidir, yəni bilirəm, Hüseyni sevirsən, Ayşat sən Hüseyni aşırı dərəcədə bu sevgi səni artıq xəstə edib Hüseynə. O qədər bağlayıb ki, səni Hüseynə. Xəstə olmuşsan Hüseynin sevgisindən. Mən səni yaxşı adım kimi bilirəm, yəni tanıyıram, bilirəm, verilişdə bir yerdə olmuşuq biz. Sən Hüseyni çox sevirsən. Bu çox aşırı sevgi də səni belə xəstələndirib, mən belə deyərəm. Ona görə də inşallah ki, inşallah deyirəm ki, bunların ailəliyi bir ömür boyu olar, bir ömür boyu olsun inşallah. Bax bunu diləyirəm. Ayrılıq olmasın. Uşaq yazıqdır, qız özü də cavan qızdır.
Şeyində yəni ki, güya ikinci ailə quranda nə olacaq? Heç nə. İnşallah bir-birini başa düşərlər. Yeni təzə evləri var. Allah qorusun o evlərində şad, xürrəm, bir ömür boyu yaşayarlar. Mən bunu diləyirəm ancaq onlara. Qaldı ki, onların ailə söhbətinə baxın. Mən o danışır. Ancaq böyük kimi tövsiyə edə bilərəm illərin. Çünki təcrübələrim var. Çünki həyat görmüşəm. Başa düşürsünüz. İstəyərəm öğüt nəsihət verirəm ki, yox belə deyil, belədir. Amma qaldı ki, bunların öz belə qəti fikirlərinə mən ona qarışa bilmərəm dostlar. Hərənin fikri öz həyatını cızır. Hərə özü öz həyatını cızır. Belə deyərəm, deyərlər, belə dedi Esxala. Mən indi də məsələn qorxuram, Ayşatın bir xəssiyyəti var. Sonra deyər ki, Esxala elədi, Esxala dedi. Mən didi-bididən uzaq olmaq istəyirəm, başa düşürsünüz. Amma gəncdirlər, cavandılar, təravətlidirlər. Hələ həyatın, inanın ki, həyatın çətinliklərini bunlar Hüseyin görüb çətinlikləri, amma Ayşat görmür belə çətinlikləri. Hüseyin görüb, Hüseyin tək böyüyüb, ana nədir, internatda böyüyüb, yəni ki, özəl bilməzsə də dövlətin internatında böyüyüb, anasız, valideynsiz, atasız, başa düşürsünüz. Amma qız görməyibdir bunları, çünki ən azından anadan uşaq yetim olur. Hüseyinin anası olmayıb yanında, amma Ayşətin anası yanında olubdur. Yəni nə deyim dostlar, Allah kömək olsun. Bir də sizdən çox təvəkkəm var dostlar. Baxın, yazılarınıza diqqət edin, xahiş edirəm. Nə qızı pisləməyin, qızı pisləyib oğlanın gözündən salırsınız. Artıq o arada bir uşaq var. O qızı pisləyirsiniz, sıçan-mıçan deyirsiniz. Bax, o oğlanın gözündən salırsınız. O onun əridir, o da onun arvadıdır. Arada bir uşaq var. Başa düşürsünüz? Arada bir uşaq var. Ona görə də ağzınıza gələn də yazmayın, xahiş edirəm əziz izləyicilər. Nə gəldi yazmayın, ona buna nə işiniz var? Siz Ayşatın üstünə gəldikcə Hüseynin gözündən salırsınız onu. Başa düşürsünüz? Ona görə də olmaz. Hər ikisinə də demək lazımdır ki, bəli, ailəni dağıtmayın, yola gəlin, yaşayın bir yerdə və s. və ilahi. Başa düşürsünüz? Amma ki, biriniz orada Hüseyini pisləyirsiniz, birini Ayşatı çox pisləyirsiniz, mənə çox pisimə gəlir. Bilirsiniz niyə? Gözündən salırsınız da, oğlanın gözündən salırsınız onu. Nə olub ki ona? Geyinəndə, keçinəndə qəşəng gözəl qızdı, kalbim qırıldı. Necə oxuyurdu? Pepe bana heç inanmadı. Pepe. Yəni ki, lazım deyil dostlar. Xaxın balası ilə, xaxın. Hər şey Mətanət xanım, elə ailə olmaz. İndi təzə ailə qruplar bir-birinə öyrəşincə, eləyincə olacaqlar elə. Siz Allah yaxşıyın. Ona görə olmaz qızlar. Hamımızın balası da var, evladı da var. Düzdür deyirsən, yazır bir Sevinç xanımdır deyirsən. Bəli, olmaz. Uşaqları var, arada Səccad var, uşaq var, olmaz. Ağzınıza gələn yazırsınız o Ayşat barəsində, mən heç istəmirəm. Siz elə şeylər deyirsiniz, gözündən salırsınız Hüseynin. Yazırsınız onu boşa, boşayıb nə olacaq? Tut ki boşandı Hüseyin, nə olacaq? Hələ mənə bir izah edin, gedəcək başqa arvad alacaq, yoxsa ömrün sonuna qədər tək yaşayacaq. Ayşat da hamımızın, elimizin qızıdır. Hər nə olursa olsun Azərbaycan xanımıdır, başa düşürsünüz. O da bir uşaqla yalqız mı yaşayacaq, yoxsa ikinci dəfə mi gedəcək? Belə şeyləri olmaz, yazmayın. Yazırsınızsa düzgün əməli başlı şeylər yazın, tövsiyələr eləyin, ondan sonra yaxşı sözlər yazın. Yoxsa ağzı get boşa, canın qutarsın, nə bilim. Hüseyin onu tanıyırdı. Hüseyin onu tanıyırdı, alanda da tanıyırdı, bunlar evlənəndə də tanışırdılar. Bizimlə səndə biz bir yerdə olmuşuq. Onlar bir-birini sevirdilər. Onlar ikisi də bir-birini sevirdilər, başa düşürsünüz. Və olduğunu deyirsiniz, yaxşı olduğunu deyirsiniz. Deməyin də, mən də deyirəm olduğunu deməyin, nə olar? Nə olanda olduğunu deməyəndə, ay dostlar, nə olanda? Biz, xala, bax, o qədər şeylər var ki, məsəl üçün, kənarda məsələn kimlərsə danışırıq da, məsələn ki, bax, bu belədir, amma gəlib biz burada danışmırıq. Burada danışa bilmərik, başa düşürsünüz. Bizim missiyamız odur ki, baxın, canlı aparanların missiyası odur ki, insanlarla düzgün şəkildə danışaq,
İnsanlar xala hissənirəm. Hər şey hissənə dur. Yalan. Söy orada xaxı qızını. Sənə nə var? Lap gözəl də sevir ya Əli. Çox gözəl də sevir. Ha. İşte bunu işte. Bunlara istəyirəm bəzilərinə şeyliklə baş üstə. Başım güllər sakit. Ha. Yəni ki, olmaz dostlar, yaxşımı? Xahiş edirəm sizdən. Özünüzü düzgün aparın, bəzilərinə deyirəm. Artıq əski şeylər yazmayın. 5 günlük, 3 günlük dünyadır dostlar, vallah. Bir gün varıq, sabah yox. Ondan sonra da elədiyimiz yaxşılıqlar bu dünyada qalacaq. Biz özümüzdən o pislikləri aparıb getməyəcək o dünyada. Nə də yaxşılıqları. Aparacaq nə? İnkirlə binkirin yanına. Yaxşıdır, yoxsa pisdir? O bir dünyada cəhənnəm əzabında cayır-cayır yanacağıq, cayır-cayır. Onda deyəcəm sizə. Eləməyin dostlar, xahiş edirəm. O qızı da onun gözündən salmayın. O da bir ananın balasıdır. Ondan sonra Allah Taala onu da elə dünyaya gətiribdir.